təəccübləndim ki, işə gecikməmişəm, işdən tez çıxmamışam, verilən tapşırıqları kimlənsə dəyişməmişəm, dalaşmamışam və yaxud da ki, abonenti incitməmişəm, pul almamışam, pul verməmişəm. Sadəcə o görüşə getməyimi əsaslandıraraq mənə töhmət verir. Mən də əsəbləşərək halım çox pis vəziyyətə düşdü, az qaldı beynimə qansız. Kanalımıza müraciət edən İntiqam Məhərəmov bildirir ki, o 2017-ci ildən Azərsu Açıq Səhmdar Cəmiyyətinin Yasaman Su Kanalı İdarəsinin İş Əmirləri Qrupunun nəzarətçisi kimi əmək fəaliyyəti göstərir. İşlədiyi dövrdə hər hansı bir nöqsan buraxmadığını dilə gətirən müsahibimiz idarə rəisi Ramin Sadıqovun ona qarşı dözümsüz davrandığını və hər dəfə işini görsə də ona qarşı haqsızlıq elədiyini, eləcə də idarə rəisi gələndən sonra bütün işçilərə işə qəbulu və işdən azad olunma haqqında ərzə yazdığını vurğulayır. Göstərilənlərlə bağlı dəfələrlə Azərsu Açıq Səhmdar Cəmiyyətinə eləcə də digər orqanlara müraciət etsə də müraciətinə baxılmayıb. Kanalımız vasitəsilə dövlət orqanlarından kömək istəyən İntiqam Məhərəmov video müraciətini sizlərə təqdim edirik. 2017-ci ilin sentyabr ayının 18-dən Yasaman Su Kanal İdarəsi Azərsu ASC-nin nəzdində olan Yasaman Su Kanal İdarəsinin İş Əmirləri Qrupunun nəzarətçisiyəm. İşlədiyim dövrlərdə verilən tapşırıqları hamısını yerinə yetirirəm. İşdə gecikməm yox. Ondan sonra bütün tapşırıqları layiqincə yerinə yetirirəm. Amma buna baxmayaraq Yasaman Su Kanal İdarəsinin rəisi, gələn ilk bir gündən Ramil Sadıqov mənimlə heç vaxt yola getməyib, məqsədini bilə bilməyib, nədir şəxsi qərəzliyi və mənə aid olan qaranlıq qalan hissələrinin aydınlaşmasını sizlərdən xahiş edirəm. O elə bir şəxsdir ki, özündən çox razı, işçilərlə həmişə gələn ilk gündən işçiləri təkim elədi ki, girmə çıxma ərzələrini işə yazırsınız eyni vaxtda və verirsiniz mənə. Əksəriyyət işçilər yazılıb, bu saat toplu şəkildə kadrda gizlədilib, üzə çıxarılmır. Lazım olan vaxtda yazıq işçiləri, kimsəz işçiləri işdən çıxartmaq üçün həmən ərzələrdən istifadə edilir. O cümlədən Murad Şirəliyev kimiləri, Əfqan Aliyev kimilərinin birinin adını arkaman qoyur, birinin adını piyanska qoyur. Hələ, halbuki işləyən işçilərdir. Onları məcburi təhrik edib, işdən pisikdirilib çıxarırlar. Dəfələrlə bu barədə lazım olan instansiyalara, o cümlədən Azərsu ASC-yə müraciət eləmişəm ki, bu adamın bu hərəkətləri Azərbaycan Respublikasının qanunvericiliyinə ziddir və heç bir əsasları yoxdur. İşlədiyimiz dövründə dəfələrlə işçilərdən töhmətlər, ondan sonra işdən çıxmayla təhdid edib qorxulurlar. Mənə gələndə isə bunun şəxsi qərəzliyini bilməsi üçün yəqin ki, həmən ərzənin yazılmamasıdır. Qəbuluna düşmək olmur. Deyir, mənim qəbul vaxtım deyil. Deyirəm, qəbul vaxtı işçi üçün deyil. Abonentlərdən ötər. Kodların açılması, bağlanması bunsuz deyil. Bugün də mənə verilən töhmətin əsasız olduğunu mən bilmək istəyirəm bir nəyə görə. Çox güman ki, möhtərəm prezidentimizin köməkçisi olan Şahlar Möhsumovun qəbuluna getməsi ilə əlaqədar qruplaşma şəklində yaradaraq rəhbərlikdən Mavin, Kadr və hüquqşünaslarımız AFAQ, Kadrlar, hüquqşünas Visalə, rəis Mavini də Həsənov Rəşad. Başa düşə bilmirəm, bunlar bunun qorxusundandır, yoxsa savaqları bu qədər çatır, mənə heç bir şey təqdim edir. Məcbur edirlər ki, buna qol çək və mənə həmən töhmətini göstərəndə mən təəccübləndim ki, işə gecikməmişəm, işdən tez çıxmamışam, verilən tapşırıqları kimlənsə dəyişməmişəm, dalaşmamışam və yaxud da ki, abonenti incitməmişəm, pul almamışam, pul verməmişəm. Sadəcə o görüşə getməyimi əsaslandıraraq mənə töhmət verir. Mən də əsəbləşərək halım çox pis vəziyyətə düşdü, az qaldı beynimə qansızlar. Və onunla əlaqədar məcburan təcili yardım stansiyasına məlumat verdik. Nömrə burada. Və bu da mənim təcili yardım stansiyasından olan arayışım. Və bu arayışım. Deyir, mən biləyəm, göydə Allahım yerdə filan kəsimdir. Deyirəm ki, mən məktublarımı Ulu Öndərimizin qəbirindən tutmuş, Yasaman rayon icra hökumətinə qədər, bütün lazım olan instansiyalara, o cümlədən əmək müfəttişliyində bayram və bazar günləri məcburi işlədilən iş saatları heç bir əmr və qanunvericilik olmadan işlətdiklərinə görə iş əmrlərini
2019, 20, 20 lazım olan vaxtlarını həmən günləri selə kopyalayıb götürüb əmək müəssisəsinə təqdim etmişəm ki, bu qeyri-qanundur. Pandemiya dövründəki olan məzuniyyətlərimizin əmək məzuniyyətindən əvəz edilməsi var. Ümumiyyətlə bu əlavə çalışdıqlarınız saatların pulunu maaşını almışsınız. Heç bir bu. Nə günlərin, nə saatlarının? Heç birini. Deyəndə də deyir, qardaş, mən nə ulu öndər düşürsünüz dalından, he, deyir. Mən elə bir adım, ulu öndərdir, zaddır, şeydir, bilmirəm, deyir. Bilirsiniz də, mənim yanımda duran kimdir və nə hesabıdır. O da təbii ki, özünün yaxın qohumu olan Etibar Məmmədov, Azərsuyun sədr mavinidir. İstədiyiniz nədir hazırda? İstədiyim, qardaş, mənim ailə vəziyyətim gərgindir. Bugün Kəlbəcər rayonunda hərbistədə xidmət edən Azərbaycan Respublikasının yeganə hərbicisidir, möhtərəm prezidentimiz tərəfindən Vətən Müharibəsinin ordeni və eyni zamanda polkovnik rütbəsinə layiq görülən hər hansı bir hərbicinin ailə üzvləri yanımdadır, ağır vəziyyətdə. Anam xəstədir. Bunlarla beraber deyirəm ki, qardaş, mənə də hər hansı bir iştat verin, hüquqşünasam, beysavad deyiləm, mənə də bir şey verin, işte, ged imtihan ver. Halbuki imtihan verilməyib, gəlinib mühəndis oturanlar var. Amma mən heç bir plan, konspekt, heç bir vəsait, heç bir ədəbiyyat olmadan bir günün içində, bircə günün içində mən imtihan vermişəm. 42/25 bal vəsaitsiz imtihana şey vermişəm. Keçidə 8 balım çıxdı. Bununla bağlı xahiş elədim ki, yedəndə də bəlkə bir kimsəsiz adam saxlayırsınız. Buna deyim, mənə də kömək eləyin. Xəstə, həkim anam var, mədə yox, öd yox. Mən də anamın yanına gedəndə heç olmasa başının altına bir 5 qəpik pul qoyaq da. Ananın böyük oğlu. Mən bilmirəm, siz kimsiniz gəlirsiniz. Ona görə də mən məcbur olan dəfələrlə Azərsuya müraciət eləmişəm bu barədə. İndi də sizə müraciət eləyirəm, xahiş edirəm ki, bizim bu bölünməz, bunun Allahsızlığını mənə yandıran odur ki, mənə deyir ki, ulu öndər kimdir, deyir. Üzdə cilalanıb, arxada ayrı-ayrı işlərlə məşğul olur. Bakı şəhərində istədiyin yerdə obyektləri var, göstərə bilərəm yerlərini, hamısını, bir-bir, bittə-bittə. Lazım olan yerlərdən aldığı məlumata görə sayğacsız abonentlərdən haqq alır. Sürdüyü maşının hərəsinin 150 mindən çox qiyməti var. İşçinin biri kreditlə bir maşın alanda deyilənir ki, o hansı yolla alır, necə alır? Mən sürdüyüm bir maşınla bu da alır. Hər yanda obyekti var. Məsələn, Nərmanova düşən, heykəlinə düşən yolda 5 mərtəbəli binanın altında gözəllik salonu var. Yeni Yasamalda 3 mərtəbəli altında obon mağazin olan obyekti var. Musabeyqov heykəlindən aşağı düşəndə binanın altındakı ximiçka heç bir şeylə işləmir, amma aylıq alır oradan. Sonra Zahid Xəllov küçəsində Moykaların yanındakı qara dikilir, bu gündə dikilir, onun obyektidir. Amma buna baxmayaraq nə dövlət tanıyır, nə dövlətçilik tanıyır, hər yə bir söz deyir. Sizin haqqınızda dediyiniz ki, idarə müdür var, o şəxs neçə ildir bu i̇şte, idarəyə rəhbərlik? 4-cü ilə yaxındır, amma bizdə rəis bir il işləmirdi, tez-tez yerində, çünki onun dalında duran öz qohumu Etibar Məmmədov var. Ramil Sadıqov, oliqarx, haqqı yiyən, ondan sonra mədəniyyətsiz davranışa rişxənd eləyirdi. İclasda dedi ki, mən o şəxsəm ki, aprel döyüşlərində, iyun döyüşlərində hərbistələrin suyunun kəsilməsinə mən özüm göstəriş vermişim şəxsə. Şəhidin qanının yuyulmağına bir damcı su tapılmıyordu. Ha, bu nətər müdür işləyir, bəs biz?